Vətən müharibəsi başlanan gündən ölkəmizin hər yerində olduğu kimi yüzlərlə, minlərlə salyanlı əlinə silah aldı. 44 günlük ölüm-dirim savaşında düşmən topdağı altında inildəyən torpaqlarımız azad edildi. Tarixi zəfər qələbəsi çalındı. Bu şanlı qələbədə şəhidlərimiz də oldu, qazilərimiz də. Rayonda silahlı qüvvələr günü qeyd edildi. Öncə torpaqlarımızın azadlığı uğrunda şəhid olan oğullarımızın xatirəsi dərin ehtiramla yad edildi. Mərd oğullarımızın bu haqq, ədalət savaşında onların şücaətindən, düşmənin rüsvayçı məğlubiyyətindən söz açdılar. Sonra ölkə başçısı Ali Baş Komandanın sərəncamı ilə döyüşlərdə fərqlənən şəhid və müharibə iştirakçılarının orden və medalları təqdim olundu. Bu günləri Azərbaycan Respublikasının silahlı qüvvələrinin bayramını biz canı ilə, qanı ilə zəfər çalan, tarix yazan şəhidlərimizə borcluyuq. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev Ali Başkomandanımız səfərbərliyi elan elədi və mən müharibə başlayan günün səhərsi Bankomata Hərbi Səfərbərlik İdarəsinə müraciət elədim. Qeydiyyatdan keçdim. Ondan sonra döyüşlərə qatıldım. Vətən müharibəsi başladığı gündən xüsus təyinatlı kimi torpaqlarımızın işğaldan azad olunması uğrunda müharibəyə qoşulmuşam. Qeyd edək ki, 44 gün davam edən vətən müharibəsində Salyan rayonu 59 şəhid verib, 200 nəfərdən çox yaralısı olub. Silahlı qüvvələr günündə orden və medallar 125 şəhid valideynlərinə və müharibə iştirakçılarına təqdim olunub. Ayşə Məmmədli, Səmin Şahlaroğlu, Dünya TV.